Prezident İlham Əliyev BMT'nin Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi Miguel Angel Moratinosu qəbul edib. Siz mənim nə qədər şad olduğumu, yenidən burada olmaqdan necə məmnun olduğumu və sizin ən böyük uğurlarınızdan birinin dünən görməkdən nə dərəcədə şad olduğumu təsəvvürünüzə belə gətirə bilməzsiniz. Düşünürəm ki, günüm çox təsirli keçdi. I had a very moving day. Bəli, siz hər şeyin şahid oldunuz. But I was telling them, my friend the minister, and I said in my statement, the final statement I done. Ağdamda bəyanatımda, yekun bəyanatımda dedim ki, mən bir növ qarışıq hisslər keçirirəm. Birincisi, siyasi və peşəkar həyatımda heç vaxt görmədiklərimin şahid oldum. Heç nə yoxdur, tamamilə dağıntıdır. İnsan kədərlənir ki, 21-ci əsrdə belə bir halın necə şahid olmaq olar? İkincisi, düşünürəm ki, Ağdama səfərim yaxşı keçdi. Çünki sizin xüsusi nümayəndəniz mənə gələcək üçün planı göstərdi. Bu, böyük baxışdır, cənab prezident. Yolları, insanların məşğul olduğunu, dinamikanı görmə imkanı böyük qürur hissi verir. Azərbaycan hər zaman inkişaf edib və bu inkişaf daha da güclənəcək. Mən özümü hər zaman Azərbaycanın dostu hesab etmişəm. Bu dəfə də sizinlə olmaqdan və Birləşmiş Millətlər Təşkilatının Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi qismində yeni missiyamda sizin səylərinizi, Xarici İşlər Nazirliyini və Mədəniyyət Nazirliyinizi dəstəkləməyə çalışmaqdan qürur duyuram. Məni qəbul etdiyinizə və birlikdə görə biləcəyimiz işləri nəzərdən keçirmək imkanına görə təşəkkür edirəm. Thank you very much for visiting us and also thank you for visiting liberated territories. Ölkəmizə həmçinin işğaldan azad edilmiş ərazilərə səfər etdiyinizə görə təşəkkür edirəm. Siz öz hissləriniz barədə danışdınız. Düşünürəm ki, hər kəs eyni hissləri keçirir. Mən müharibədən sonra ilk dəfə Ağdama səfər edəndə qəmginlik hissi, kədər hissi, eyni zamanda şəhərin yenidən qurulması ilə bağlı qətiyyət hissi keçirirdim. Yəqin sizə məlumat verilib ki, bir aydan az vaxtda biz artıq yenidən qurma prosesinə başladıq. Siz gördünüz, hər şey dağılıb. Eyni zamanda təkcə Ağdam rayonunda 97 min mina bastırılıb. Biz Ermənistandan yalnız Ağdam rayonu üzrə mina xəritələrini ala bilmişik. Digər rayonlarda 100 minlərlə mina var. Onlar xəritələri bizə verməkdən imtina edirlər və bizdə artıq 100-dən çox ölən və yaralanan oldu. Müharibə başa çatandan sonra minalardan, piyada əleyhinə və tank əleyhinə minalardan 30-a yaxın adam həlak oldu. 100-dən çox mülki şəxs yaralandı. O cümlədən bu ayın əvvəlində 2 jurnalist həlak oldu. Bilirsiniz ki, onlar şəhərləri müharibə zamanı, 1-ci Qarabağ müharibəsi zamanı deyil, ondan sonra dağıdıblar. Onlar bunu 1-ci Qarabağ müharibəsi dayanandan sonra demək olar ki, 30 il ərzində sistematik şəkildə bir neçə səbəbdən dağıdıblar. Birincisi, bütün tikinti materiallarını götürmək üçün. Çünki evlər sökülmüş, daşlar aparılmışdı. Bu, oğurluq idi. İkinci səbəb azərbaycanlılara geri qayıtmağa imkan verməmək idi. Çünki onlar düşünürdülər ki, total dağıntıdan sonra heç kim qayıtmayacaq. Təkcə şəhərlərdə deyil, kəndlərdə də. Siz digər istiqamətlərə gedəndə, məsələn Cəbrayilə, siz Füzulidə də olmuşsunuz, Zəngilanda, Qubadlıda vəziyyət eynidir. Bütün kəndlər, bütün şəhərlər dağıdılıb. İndi biz onları minalardan təmizləməli, həmçinin paralel olaraq yenidən qurmaya başlamalıyıq. Biz artıq bütün səylərimizi toplamışıq, bütün resurslarımızı səfərbər etmişik. Böyük infrastruktur layihələrinə artıq başlanılıb. Sizə bəlkə də bununla bağlı məlumat verilib. Biz onları yenidən quracağıq və düşünürəm ki, bu miqyasda dağıntıda inkişafa, insanlar üçün layiqli yaşayış standartlarına doğru dünyada nadir təcrübə nümayiş etdirəcəyik. Həmin ərazilərə səfər etdiyinizə görə təşəkkür edirəm. Bu həqiqətən də sizin müharibədən, uzun müddət davam edən işğaldan əziyyət çəkmiş insanlara rəğbətinizin dəstəyin göstəricisidir. Your sympathy with those who suffered from war, from long-lasting occupation and sign of support.